4 oktyabr, Cəbrayılın azadlıq salnaməsinin qızıl hərflərlə yazıldığı gün, ayrılmaz Azərbaycan torpağı olan Cəbrayılın yenidən dirçəldiyi gün. Artıq ikinci ildir keçirilən Cəbrayıl şəhər günü bu torpağa bağlı olan eyni yurdun insanlarını yenidən bir araya gətirdi. Bu əlamətdar tarix coşqulu konsert proqramı ilə qeyd edildi. Bugün gözəl bir gündür. Xalqımızın Cəbrayıl rayonunda yaşayan əhalinin bugün ən gözəl günüdür. Eyni zamanda Respublikamızın, millətimizin gözəl günüdür. Bu gözəl günü bizə bəxş edən şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Dövlətimizi qorusun, ordumuzu qorusun, dövlətçiliyimizi qorusun. Siz də xoş gəlmişsiniz. Keçən il bu vaxtı Cəbrayılın şəhər günündə ilk köç başı tutmuşdu. Yəqin ki, yaxşı xatırlayırsınız. Və onda da biz çox sevinçli idik. Hal-hazırda Cəbrayılın Şükürbəyli kəndi, Horovlu kəndində demək olar ki, tikinti birinci mərhələdə bitib və son tamamlama işləri qalıb. Və həmçinin də burada Sultanlı kəndinin tikintisinə start verilibdir. Bu da əlamətdar bir hadisədir. Cəbrayıl şəhəri günündə tədbir iştirakçılarına zəfərin ruhunu əks etdirən fotosərgi təqdim olundu. Qarabağa həsr olunmuş, Azərbaycan Silahlı Qüvvələrə, Cəbrayıla həsr olunmuş, yəni fotosərgidir. Azərbaycan Fotoqraflar Birliyinin fotoqrafları işləyiblər. Xudafərin körpüsüdür, silahlı qüvvələrin əməliyyatları keçirilən vaxtlardır və s. və ilaxır. Azərbaycan Fotoqraflar Birliyinin arxivindən olan qədim fotolar da var, 78-ci ilin fotolarından tutmuş, müasir fotolara qədər var. Burada təqdim olunan foto şəkillər həm bizim zəfərimizin 5 illiyinə həsr olunub, həm Qarabağımızın dirçəlişinə, burada gedən quruculuq işlərinə həsr olunub. Düşünürəm ki, burada tamaşaçıların, sakinlərin böyük marağına səbəb olacaq. 5 ildə azadlığını, 2 ildir şəhər gününü qeyd etdiyimiz Cəbrayılda hələ çox bayramlar, el şənlikləri keçiriləcək. Qazanlar salınıb, tonqallar qalanacaq. Şəhər günün mübarək. Cəbrayıl. Natiq Çıraqzadə, Rüstəm Abdullayev, Ayşən Cümşudova, ASTV Xəbər.